Salam. Mən Kəlbəcər rayonunun Slavyanka kəndindən Vəliyev Fərman. Mən keçən dəfəm də YouTube-da çıxış eləmişdim işsizliklə bağlı. Mənim səsimə səs verən olmadı. Nə icra nümayəndələrindən, nə elə xarı oturan xardakı vəzifələrdən, nə də ki millət vəkillərindən. Öz də ki millət vəkilləri. Xeyri yoxdur. Mən xahiş edirəm. Bütün, bax, bu elə aşağıdan tutmuş xariyə kimi. Çıxsın televiziyadan, özdəki tembol da televiziyaların hamısı onlara qulluq edir. Televiziya kanallarına çıxsın, desin, ay cəhamat, ay millət, ay belə YouTube-a çıxıb iş istəyən insanlar. Bizdən kömək gözləməyin, bizdən sizə haray yoxdur. Biz ancaq özümüz-özümüzə işləyirik. Xahiş edirəm, bunu çıxın deyin, qoy biz də işimizi bilək. Bu nədir, bu nədir, biyavırçılıq, ayıb döylü. Ay kişi, mən keçən dəfə də dedim ki, mənə iş verin. Mən sizdən pul istəmirəm, mən sizdən var istəmirəm, mən sizdən maşın istəmirəm. Qardaş, mənə bu iş verin, fəhləli işi qoy, mən gedim işləyim da. Gedib deyirəm, icram, deyir ki, 180 manata get zibil yığ. Ay, 180 manata, söhbət zibil yığmaqdan getmir. Mən o zibilə görə itiraz eləmirəm o işdən. Mən ailəmə görə bütün işlərə qatlanaram. Həm də 180 manat, onu da utanmaz utanmaz dillərini alıb 180 manat deyir. 180 manata adam gedib işləyər. 180 manat, 180 yox, 250 manat bir insanın, təkcə bir insanın rasxodu döyülü. İki uşaq, bir xəstə, gözdən əlil yol, arvad. Bunu saxlamaq olar 180 manatla. Nə qalaq, kimə deyək, nə tər eləyək? Mən keçən dəfəm xahiş elədim, nömrəmi də dedim. Mən dedim, mən bu Gədəbəy rayonunda məni çox yox, 300-400 manatlıq olan işlə, yəni mənə heç artıq pul da lazım deyil. Ailəni saxlayası bir maaş olsun, ailəni saxlayası, çörək gətiriləsi bir maaş olsun. Qızıl mədəni var, qaz idarəsi var, işıq idarəsi var. İş yoxdur rayonda. Bir dənə adam maraqlanmır. Bir nəfər adam, bir dənə insan maraqlanmır. Nədir sizin dərdiniz? Fikriniz nədir? Çıxın televiziyada xalqa deyin, də fikrinizi deyin. Bəsdir də bu milləti siz... Mən hər dəfəm gələndə qaz pulu yığanla mən burada dav eləyirəm, dalaş eləyirəm. Kommunalı qaldırıbsınız od qiymatına, limit qovsunuz. Siz bə yaxşı bu limiti qoyanda 20 qəpik eləyibsiniz. Fikirləşmirsiniz ki, bunu xalq nə ilə versin. Xalqın 80% işləmir, xalq dilənir, xalq ağzından ölür, qırılır. Bunu fikirləşmirsiniz. Millətə bir dərd olub bu kommunal. Qazışıq millətin gedib 5 qəpik dilənib gətirir. Pulu, qaz pulu yığan gəlir əlindən dartıb alır. Od qiymatın olur. İndi də ki, iş istəyirik. İş verin də, qardaş, iş verin işləyək. Keçən dəfəm çıxışımda gör, nə qədər gör. Mən dəhşətə gəlləm Allahın adı haqqı. Sabah-sabah 7 olmamış Bakıdan zəh gəlir ki, qardaş, mən sənə bir xeyrxax bir insan kimi iş verə bilərəm. Gəl Bakıda filan yerdə işlə ginən. Gör, bunu qıraq, aydı, aydı vətəndaşlar, aydı, nə bilim, zavod müdürləri, nə bilim, sex müdürləri, sağ olsun, mən buradan hamısına təşəkkür eləyirəm. Mən hamısının qarşısında baş əyirəm. Zəhlər olur. İntihasım mən rayonumuzdan istəyirəm. Nəyə görə rayonumuzdan istəyirəm? Mən ailə, yoldaşım gözdən əlildir. Onu tək qoyan, yəni mümkün deyil. Ailə tək qalmağa burada mümkün deyil. Mən bütün, bax, bütün o iş sahiblərindən, mən hamısına təşəkkür edirəm.
Çox sağ olun. Allah sizdən razı olsun. Mənə zəng eləyənlərdən, mənə işdə əlib eləyənlərdən də Allah balasını saxlasın. Çox sağ olsun. Mən öyümdə problem olduğuna görə nə barədə problem? Yəni uşaq, ailə, yəni tək öydə bir ağsaqqal yox. Eləcə 4 nəfərdən ibarətdir. 2 uşağım, bir yoldaşım o da gözdən əlir. Yəni mən qoyub gedə bilmirəm. O barədə. Yoxsa gedib işləyərəm. Məndən ötəri Azərbaycanın hər yerində bircə çörək pulu olsun. Yəni bu işlərə görə öz rayonumdan çıxa bilmirəm. Sağ olun, Allah köməyiniz olsun. Allah canınıza can sağlığı versin. Allah sizinlə olsun. Allah ruzunuzu versin.